Mən Rəşid Özcəlir, 30 ilə yaxındır ki, gördüyünüz adresdə Mayakovski 7 limanında yaşayıram. 19-cu ildən Lüksom adında şirkət günümüzü qara edibdir. Şəhər Salma və Arxitektur Komitəsinin sərəncamı ilə, hansı ki, qanunsuz sərəncamdır, mən burada yaşayışı sərəncam veriblər. Fövqəladənin köməkliyi ilə bunlar məni 4 ildir ki, bu vəziyyətdə saxlayıblar. Hər tərəfdən mühasirə alıblar, nə yangın keçidi qoyublar, nə heç nə, bir dənə dar yol qoyublar ki, mən keçməyə. Ona görə qalmışam çarasız vəziyyətdə. Məhkəmə bunların ziyanına, qərar çıxartına görə məhkəmədən imtina etdilər. Mənə məhkəməyə vermişlər ki, bunların mənə evi qəzalıdır, sökülsün. Ancaq məhkəmənin qərarı bunların xoşuna gəlmədi və imtina etdilər. İndi də hər cürünə mənə təzyiqlər edirlər. Ya polis vasitəsilə, ya icra vasitəsilə. İcra hikmiyyatının qəbulunda dəfələrlə yazılmağına baxmayaraq, icra başçısı hər həftə adamları qəbul edir, qulaq asır, amma məni aşağı məmurlar imkan vermirlər ki, icra başçısının qəbuluna düşəm və sözümü deyəm. Şəhər salma, fövqəladə başçı bu tərəfə gəlmirlər. İndi neçə vaxtı ki, yanımda titdikləri bu obyekt düz pəncərəsi evimin içinə baxır, mənim bir metrəliyimdə. Üstünün izolyasiyası bütün binanın da obyektin də üzəri penoplast materialla örtülüb, hansı ki 15-ci ildə prezident tərəfindən qadağan olunmuşdu. Yanar materialdır. Dəfələrlə fövqəladiyə zəng vurmağa, şikayət etməyə baxmayaraq heç bir tədbir görülmür. Elə də qalıb. Ərazidə olan onlarla ağacları məhv ediblər. 100 illik çinar ağacını qurudublar. Bu tərəfdəki ağaçların hamısını qurudurlar ki, sonra kəsinlər. Ekologiya baxmır, fövqəladə baxmır. İndi bilmirik dərdimizi kimə söyləyək. Ağacların kəsilməsi ilə bağlı sizin əlinizdə fakt var idi. Yəni, ekologiya həmin şirkəti cərmələmişdi. Cərmələmişdi, adları var, amma faktda ortada heç nə yoxdur. Mən bilmirəm, bunlar cərmələnib, cərmələnməyib, heç nə bilinmir. Yə cərmələyiblər, amma ortada heç nə yoxdur. Nətə cərmələyiblər ki, 100 illik çinar ağacının dibini qazdılar, indi də quruyur. Əgər bunlar cərmələmiş olsaydılar, qorxardılar, o hərəkət eləməzdilər. Burada indi siz nə fikirləşirsiniz? Yəni məqsədi nədir? Burada daimi yaşamaq fikriniz var, yaxud da sizə verilən, yəni sizi qane eləyən burada daimi verilsə siz köçmək istəyirsiniz? Əlbəttə köçmək istəyirsiniz. Daimi yaşamaq mümkün deyil. Çünki 1 metr əlində 18 mərtəbəli bina tikiblər. Yanında da 2 mərtəbəli obyekt. Bunun, bu binanın altında mən necə yaşaya bilərəm? Mən istəyirəm ki, kompensasiyam, kvadratım uyğun kompensasiyam ödənsin və mən dedim, başqa bir yerdə yaşayayım, bunlar da rahat evlərin tiksinlər. Necə düşünürsünüz bu cür blokadiyə almaqda məqsədləri nədir? Məni bezdirmək istəyirlər, hər cür təcavüzlər edirlər, qorxu gəlirlər, hədə qorxu gəlirlər, şey gəlirlər ki, mən buradan özüm çıxım gedim. Başqa çarələri yoxdur. İndi buradan müraciətiniz kimədir? Kimdən kömək istəyirsiniz? Burada müraciətim cənab prezidentədir, vice prezidentədir ki, mən yazdıqlarım məktublar yəqin ki, onlara çatmır, tədbir görülmür, prezident aparatına nə qədər məktublar yazmışam, heç bir ölçü götürülmür, icraya yazmışam, fövqəladiyə şəhərsəm, hamısına yazmışam, heç bir tədbir görülmür. Fövqəladə ilə bunlar əlbirlər elə ki, fövqəladə hər dəfə mənim evimi qəzalı yazır. Və verir məhkəmə ki, bu nevi qəzalıdır. Hansı ki, ən böyük qəza bu penoplastla bağladıqları mənim 1 metrəmdəki obyektdir, binadır. O obyektin binaya bir balaca od düşsə, orada yaşayan sakinlər üçün də mənim üçün çox böyük təhlükədir. Yanğın çıxışım da yoxdur. Görürsünüz, özü də görürsünüz ki, hər tərəfimi bağlayıb plakat yazdım.